Yazda min bir dərdin dərmanı, dadlı və vitaminli təbii qida kimi istifadə edilən, təbiətdə təbii olaraq bitən bitkilərə də maraq çoxalır. Əsasən də gözəl dadı ilə seçilən qulançar indi çoxlarının qida rasionunda xüsusi yer tutur. Tovuzun dağətəyə ərazilərindən əllə toplanan qulançar zülalla ən çox zəngin olan tərəvəz bitkilərindəndir. Qulançar az yayılmış, qiymətli və çox illik bitkidir. Zülalla ən çox zəngin olan tərəvəzlərdən sayılır. Qərb bölgəsinə indi qulançarın qızğın vaxtıdır. Məhsul əllə yığılır və 200-250 qramlıq dəstələrə bağlanılıb realize edilir. Əhalinin bu bitkiyə tələbatı çox olduğundan qiyməti də bahadır. Dadlı və ləziz qulançar müalicəvi xüsusiyyətə malik olub, tərkibində bir sıra vitaminlər var. Bu bitki erkən yazda daha tez məhsul verməklə əhalinin faraş məhsulla təmin olmasına böyük rol oynayır. Rayon sakini Adil Hüseynov da hər il yaz aylarında bu dəyərli bitkini yığır. Həm ailəsinə ehtiyacını ödəyir, artıq olanda isə satır. Hazırda qulançar topluyuruq. Aprel-may aylarında qulançar istifadə edirik. Əziyyətlə yığılan bitkidir. Çünki tikanlı kolların dibində olur. Qulançar müalicəvi xüsusiyyətə malik olub, tərkibində bir sıra vitaminlər A, C, B1, B2 var. Hazırda qərb bölgəsinin bazarlarındakı piştaxtalarda qulançara rast gəlmək mümkündür. Qulançar, bu da qulançar dərmini eləyir. Aprel-may aylarında qulançar istifadə edirik. Gözəl qidalı bitkidir. Qulançar kolların dibində bitir, əziyyətli bitkidir. Kol dibindən dərəsəm, belə çətinliklə yığılan bitkidir. Həm əziyyətli olduğuna görə, həm də qidalı bitki olduğuna görə istifadə olunur. Yaxşı qiymətə gedir. Dəyərlidir.